Yaşar Tovuzlu təqdim edir. Ay yurdu yuvasından elimiz aralanır, otdan alovdan üzümüz qaralanır. Qartalımın bir qanadı yaralanır, biz ona dərman gedirik almağa. Qartalımın bir qanadı yaralanır, biz ona dərman gedirik almağa. Can alanlar can gedirik almağa, can gedirik almağa. Yerdə qalıb qan gedirik almağa, qan gedirik almağa. Can alanlar can gedirik almağa, can gedirik almağa. Yerdə qalıb qan gedirik almağa, qan gedirik almağa. Gedirik almağa,